Salam əziz şagirdlər, əziz balalar. Demək 9-un buraxılışına var. 1-ci sual x kvadrat üstə gedir 2x üstə gedir 3y kvadrat bərabər 17. İnternetdən belə bu suallar gəldi. Nə dərəcədə düz olduğunu bilmirəm. Yəni 9-un buraxılış imtahanı da 17 aprelə. Baxaq inşallah düz olar da, yəni bu suallar gəlib, onları da mən hazırlayıram. Düz çıxmasa, en azından sualı öğrenmiş olursunuz hansısa testin cevabını. Ama böyle ihtimalle bu suallardır. Demek belə x kvadratı üstü 2 x y üstü 3 y kvadratını yazıram y kvadrat üstü 2 y kvadrat kimi. Baxıram ki bu düsturdur. X üstü y kvadratı üstü 2 y kvadrat beraber 17. X üstü y 3'dür. 3'ün kvadratı olacaq 9. 9 deyil 2y kvadrat bərabər 17. 2y kvadrat bərabər 17'dən 9 çıxıram. Eləyir 8. Y kvadrat bərabər 8'i bölürəm 2'ye 4. Biz yine buradan y'nin kvadratını istəyir. Tapdıq cavab 4. İkinci sual. Yəni 1, 2, 3, 4, 5, 6, 2, 3, 4, 5, 6, 7. Bizə deyir, M birləşir, N-i tap. Birləşəndə hamısı bir yerə yığılır. 1, 2, 3, 4, 5, 6, 7. Əgər desəydi kəsişməni tap, onda eyniləyi götürədi. 2, 3, 4, 5, 6 olardı. Daha üçüncüyə biraz döyüşəm lazım. Üç ədədin cəmi 48-dir. Bu ədədlərdən biri cəmin 12-də 7-si digəri 6-də 1 cəmin 6-də 1 hissəsi olarsa üçüncünü tap. Deməli birinci, ikinci, üçüncü cəmi 48. Biri cəmin 12-də 7-sidir. 48-i vururam 12-də 7-yə. 4 vur 7 bərabər 28. İkinci bunun 6-da 1 hissəsi. 48-i vururam 6-da 1-ə. 8 vur 1 qalır. O da 8. Üçüncü tapmaqın 48-dən bu ikisini çıxıram. 28-in üzərinə 8 gəlir. Eləyir neçə? 36. 48-dən çıxıram 36-nı bərabər 12-yə. Dördüncü. AB üstə gəlib BA. 88 vur A çıx B. Təklik 10-luq deməkdir. 2 rəqəmlərdir. Bu olur 10A üstə gəl 1B üstə gəl. Bu da təklik 10-luq. 10B üstə gəl 1A. 88-i vururam A-ya, vururam B-yə. Mötərizəni açıq görək nə alınır. 10A 1A 11A çıx 88A 10B-dən 1B mənfi 11B keçir bu tərəf olur mənfi 11B çıx 88B 11-dən 88 çıxıram 77A 99B mənfilər getdi. Bax B-ni gətirirəm A-nın məxrəzinə 77-ni gətirirəm 99-un məxrəzinə. Hər tərəfdə mənfi 1-ə vuranda mənfilər getdi şimdi ancaq. İxtisa gedir onu 7-də 9. A bərabər 9, B bərabər 7. Bizə deyir, nəyi tap A, B-ni?
97. İkinci, dördüncü. Bu 8 A üstü 15 bilmedim. 8 de 6 da yokluyor. Düz gelmez. Vur X beraber. Bak orada çık 9 A üstü 14. Bölünsün 2. Demek x tapmaq için bu ifadəni buna verəcəm. Vurğuları da ayıra bilərəm bunu. Baxın, a kvadratı 8 a üstəyən 15-i ayıran vurğular. Bu a vur a, bu da 3 vur 5. Vuranda 15 eləməlidir. 5 vur 3, 15. Toplayanda mənfi 8 eləməlidir. O zaman hər ikisini mənfi yazıram. Mənfi 5 vur mənfi 3 eləyir, müsbət 15. Mənfi 5 üstə qır, mənfi 3, mənfi 8. Açıq 3, açıq 5. İndi bunu. Çıx 9 A üstü 14. A vur A. A kvadrat. 2 vur 7. Vuranda müsbət 14 eləməlidir. Toplayanda mənfi 9 eləməlidir. Hər ikisini mənfi götürürəm. Açıq 2. Açıq 7. Yazaq da yerinə. Deməli, bunun yerinə yazıram. A bunu. Açıq 3, açıq 5. B çıx 7 vur x. A çıx 2. A çıx 7 bölü 2. Yox, bu sualda problem var sanki. Bu sualda problem var. Ola bilsin, neyse bunu səhv götürürler. Baxaq bir adı. 6 üstü 2 köşdə 5. Bu kürət 6 çıx 2 köşdə 5. A üstə gəl B. Vur A çıx B kimi bunu yazsaq. Olur A kvadrat çıx B kvadrat. Yəni 4-cü dərəcədən 6-nın kvadrat çıx 2 köşdə 5-in kvadrat. 6-nın kvadratı 36 eləyir. 2-nin kvadratı 4, köşdə 5-in kvadratı da 5. 4-cü 36 çıx 4 dəfə 5 20 eləyir 16. 16 da 1, 2, 2 üstü 4'dü. 4 ile 4 getdi, qaldı 2. Vəssalam. Daha indi 7-ci. Əli dərəcə burada nə istəyir bizdən? Burada böyük ihtimalla buradakı buzaqları seçir. Bu düz buzaqlıdır. Uzaqlar 90 dərəcə. Ama buradaki uzaqları tapaq. Üçünün zəmi 180 dərəcə düzdür mü? Alfa üstə qal, alfa üstə qal. 50 dərəcə bərabər 180 dərəcə. Buradan alfa üstə qal, alfa 2 alfa edir. 180-dən çıxıram əlini. 130 dərəcə. 130 da bölürəm 2-yə. 65 dərəcə edəcək. Bura belə. 9-cu. C vur x deyil y. Çıx d vur x deyil y. Burada bunu sadələşdirin deyib, böyük ehtimalla vurğuları ayırmaq istəyib. X deyil y ortaq vurğu götürürəm. Elə şey onları götürdüm. Nə qalır? C çıxdı. C çıxdı. Yo, adi qaydada sadələşdirmək istəsə bizdən. Bunu vuraraq buna, buna. Bunu vuraraq buna, buna. Cx üstə qədər cy. Çıx dx. D-ni vururum x-ə dx. D-ni vururum y-ə dy. Çıx dy. Vəssalam. Bura 90 dərəcə. B, A, C, D. Ucaq A, O, C bərabər sualı bura. Buranda verib 50 dərəcə. Bax, A, O, C bərabər 90 o da 50. 90 dərəcə üstə qədər 50 dərəcə. 140 dərəcə. İndi buradan bərabər belə qoyaq. Baxaq 11-ciyə. 15 faizi
mis olan 6 kilogram. Filizden 72 kilogram mis alındı. Neyse faizi bitkiye gitti. Filizin neyse faizi değil. Misin neyse faizi? Yakın misi soruşacak. Demin 600 kilogram misin 15 faizini tapıram. Bölü 100. Aslında 90 kilogram mis alınmalıdır. Yani 600 ise 90 kilogram. 90'dan çıxdı 72'ni. Elə də 18 kilogram. Demin 18 kilogram itdi. İtkiyə getdi. Deməli 90'da 18'i getdi itkiyə. Onun faizini tapmaq için vururam 100%. Görürüm neçə faiz gedir itkiyə. 90 18 gedir 1.5. 5 ilə də 100 gedir 20. Deməli 20% mis getdi işin arxasında. Bir. Baxalım birisine. Neçəyə daha qarışdırdım? 12'ye baxaq. Mənfi 2x üstə qədər 4. 2x çıx, x çıx, 1. M böl. 2x çıx, 1. Üstə qədər M böl, x üstə qədər 1. M çıxın, deyir, tap. Bunu ortak modelde getirir. Bunu vururum x üstü gel 1'e. Bunu vururum 2x 1'e. Mx. Üstü gel m vururum 1'e. M çıx. N vururum 2x. 2nx. N vururum 1'e. N. Bu ifadeyi vururum. 2x vururum. X ile 2x kvadrat. Ortak modelde bu vurulsun. Bu da axı. Bir de gidiyorum. 2x çıx 1 vur. X üstü gel 1'dir. Baxın, bu elə buna bərabərdir. Bunu vurub açsa görürsünüz ki, elə budur. İndi bu da bərabər olmalı. Demək, bu ifadədə bərabər olmalı bu ifadəyə. Yəni, mənfi 2x üstə gəl 4 bərabər. Mx üstə gəl 2nx üstə gəl m çıx n. Demək, baxın, bu x bərabər olacaq buna. M çıx 2nx, mx çıx 2nx. Bərabər mənfi 2x'a. Bu da bərabər olacaq buna. M çıxın da bərabər olacaq 4'ə. Burada hər tərəf bölürəm x'a. Bax, böl x. Böl x. Böl x. X'lar getdi. M çıx 2. Bərabər mənfi 2. M çıxın bərabər 4. Bizə deyib, elə M çıxılsın N'i tap. 4 tapdıq da. Onda əlavə həllə ehtiyac yoxdur. M çıxını istəyirdi bizdən. M və N-i istəsəydi bizdən. Bu sistem tənliyi həll eləməli idik. Ayrı-ayrıqda istəmədi. Dasa 13-cü. Görün növbədə, menüdə nə var? Hə? Oy, bu boydan yazmaq var. Hə? Deməli, bərabər yanlı üçü uzaqdır. Demek iki tarafı 1 bölü 2 nisbətində olan perimetri 10 olan bərabər yanlı üç bıçağın təpə nöqtəsindən oturacağı paralel olan düzxət çəkilib. Oturacağı bitişik bıçağın təpə nöqtəsindən bu düzxətdə qədər məsafəni tap. Demek bərabər yanlı üç bıçaqdır. Təpə nöqtəsindən oturacağı paralel xətt çəkilib. Tərəfləri 2x, 2x və 1x nisbətindədir. Oturacaqdaki təpə nöqtədən bu fərqi yoxdur. Bura qədər məsafəniz. Bu məsafə ilə bu hündürlük deməkdir. Burada x. P bərabər. 2x üstə gəl, 2x üstə gəl, x. Nəyir? 5x. Bərabər 10 cm. Deməli, 5x bərabər 10. Topladım 5x-i. X bərabər 10 bölü 5, 2. 2 vur 2. 2x olacaq, bu olacaq 4. Bu 4, bu da oldu 2. Biz bu hündürlüyü tapaq. 2 desə, bərabər yanında hündürlüyü həm də medianda axı. Bə
Böldü 2'ye de 1, 1. 2'ni böldü 2'ye 1, 1. Burada 4. Demek Pifagor teoremi tətbiq edelim. H kvadrat üstü kalır. 1'in kvadrat beraber 4'ün kvadrat. H kvadrat beraber 4'ün kvadrat. 16 çıx 1. 15. H da beraber köşdü 15'e. Deməli 14. Diagonallar bir diğerinden 2 daha büyük olan rombdur. Rombdur. D1 beraber 2 dene D2. Rombun diagonalları bilir ki perpendikülerdir kesişir. Sahnesi 64 kvadrat santimetredir. Kiçik diagonal tap. D2 kiçik diagonal. Deməli belə. D1 böl D2. D2'ni getirelim. D1'in məxrəci beraber olur 2. 2 böl 1. Bir sözünden D1 olur 2x. D2 olur 1x. Elbette ki D2'ni x götürürüm. D1 beraber olur. 2 vur x. Saha düsturu belədir. S beraber 2'də 1. D1 vur D2. O da beraber 64. 2'də 1 vursun. D1'in yerine yazırım 2x. D2'nin yerine yazırım x. 64. 2'ler getdi. Burada nalar x beraber 64. X beraber köşdü 64. X beraber 8. Bizden kiçik diagonal istiyordu. X'i yani 8. Bu böyle. Növbətiyə baxaq. Bir dəqiqə. Burada tam qiymətini tapın, ama bilmirəm söhbət nədən gedir. Yəni tam verilməyib çalışma. N vururam yenə. 5-i vururam yenə. 5-in üstə 8. Və kəsir parçalayıram. Hərəsinin məxrəzində N yazıram. Bunlar getdi. Bu çalışmalar əsasən belə olur da. Yəni N-in nəsə tam qiymətində bu ifadə tam ədəddir. Əgər N-in tam qiymətlərini tap desə, məsələn 8 neçəyə bölünür? 1-ə, 2-yə, 4-ə, 8-ə və müsbət mənfi ilə götürürük. Yox, əgər desə ki, n-in natural qiymətlərini istəsə, o zaman 1, 2, 4, 8 bunların cavabı olar. Bu 4 dənə olar. Belə. Sonuncu S kub. Kubun tam səthini istəyir. Tam səthini verib, verib 24. Bizə deyir həzmini tap. V bərabər sual. Biz bilirik ki V bərabər A kubudur. Əvvəl A-nı tapaq. Tam səthinin sahəsi S tam. 6 A kvadrat. O da 24. 24-ü bölürəm 6-ya. 4. A kvadrat 4-də A bərabər 2 olacaq. V də bərabər A kubu. Yəni 2-nin kubu da eləyir 8. Və salam 8 kub santimetre olur da. Sahəsi 24 kub santimetre, kvadrat santimetredirsə 18 kub santimetre. Hələlik əlimdə olan suallar bu qədər. Sağ olun əziz balalar. Allah amanında. Abunə olmağı da unutmayın. Yaxşı mı?